Ədəbiyyat sahəsindəki nailiyyətlərinə görə Kərimova Aysel Süleyman qızı təltif olunur. Kərimova Aysel Süleyman qızı şairdir. Şeirləri dövrü mətbuatda müntəzəm olaraq çap olunur. Bir ovuc yağış adlı şeirlər kitabının müəllifidir. Çağdaş şeirlər müsabiqəsinin ilk ayı üzrə qalib olmuşdur. Azərbaycan sərhəd mühafizəsinin 93-cü il dönümünə həsr olunmuş şeir üzrə müsabiqəsinin bədii ədəbiyyat nominasiyasında qalib gələrək fəxri fərmanla təltif edilmişdir.